əziz həmvətənlərimiz. Mən Azərbaycanlıyam Milli Birlik Yarışmasından salamlayırıq sizi. Mən Mahmud Mahmudlu, 1999-cu ildə Şəmkirayın Mahmudlu kəndində anadan olmuşam. Hal-hazırda Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət Təhsilçilik Akademiyasının 1-ci kursunda təhsil alıram. Mən Rüstəm Rəşidov, Qaxron İlis kəndində anadan olmuşam. Bakı Mühəndislik Universitetinin 4-cü kurs tələbəsiyəm. Mən Bəxtiyar Hüseynov, Ağdam rayonundayam. Burada isə Azərbaycan Mədəniyyət və İncəsənət Universitetində sosial iş 1-ci kurs toxuyuram. Mən Osmanov Kənan, 1998-ci ildə Bakı şəhərində anadan olmuşam. Seymur Məmmədov adını 301 sali tam orta məktəb bitirib, Bakı Dövlət Universitetinin tarix fakültəsinə daxil olmuşam. Azərbaycanımızı tanıyaq və ən əsası isə tanıdaq.